InvestSaz investisiya şirkəti sizi salamlayır. Beynəlxalq valyuta birjalarında avronun dollara nisbətən məzənnəsi ucuzlaşmaqda davam edərək artıq 1 dollar 13 sentə ticarət edilir və bu səviyyənin altında qalarsa 1 dollar 12 sentə kimi də ucuzlaşa biləcəyi proqnozlaşdırılır. Eyni zamanda bugün Bakı vaxtı saat 14:00-da açıqlanacaq Avropanın inflyasiya ilə bağlı önəmli fundamental məlumatları da investorların diqqət mərkəzindədir. Əlvan metallar bazarlarında qızılın 1 ons üzrə qiyməti ucuzlaşaraq artıq 1217 dollara ticarət edilir və bu səviyyənin altında qalarsa 1211 dollara kimi də dəyər itirə biləcəyi proqnozlaşdırılır. Enerji bazarlarında isə Avropanın Brent markalı neftinin 1 barel qiyməti bugün Bakı vaxtı saat 18:30-da açıqlanacaq Amerikanın neft ehtiyatları ilə bağlı önəmli statistik göstəricilər öncəsi 76 dollar ətrafında təklif edilməkdədir və məlumatların neft qiymətlərində güclü dalğalanmalara təsir edəcəyi gözlənilir. Əlavə məlumatlar üçün investsaz.az/analiz saytından istifadə edə bilərsiniz. InvestSaz investisiya şirkəti sizə yatırımlarınıza uğurlar arzulayır.